uğursuz addım ediyəm yəni ta indiki məqamda zaten qiymətlərin hamısı qaldırılıb. Sadəcə olaraq Tarif Şurası elan edir. Digər məhsullar yağ olsun, nə bilim çörəyi məhsulun hmm. un um, um məmulatları olsun. Ətmlə hər şeyin qiyməti qalxıb. Ben yəni hər şeyin özüdə bunlar qədər 33% qaldırmayıb. Bunlar ya, 60%, 65% qiymətlər qalxıb. Amma Tarif Şurasına deyir, sən də bu tərəfdən vurmadın. O Sezara vuranda deyir, vur sən dəmi. Yəni Tarif Şurası sən dəmi. Yəni bütün nazirlikləri ordadır. Bu qaçsa qaçsa, bu hayhəşirdə nə zülm düşüb ki, sən baxın, metrodan insanların Azərbaycan Bakıda ə, gün ərzində milyondan artıq insan metronun fəaliyyətindən istifadə edir. Yəni bir gündə insanlar gedəcək 33% baho ödəyəcəklər. Bu yenə deyirəm, o İtl itlərinə villə alanlara təsir eləmiyə bilər və ya hətta müğənnilərə villa bağışlayanlara Maşun təsir eləmiyə bilər. Hı -hı. E, e, nə bilim sürücülərinə villə alanlara təsir eləmiyə bilər. Amma Azərbaycan müəlliminə təsir eləyir, tələbəsinə təsir eləyir, fəhləsinə təsir eləyir, işçisinə təsir eləyir. Jurnalistinə təsiri, hamiə təsir eləyir. Sən 33 il niyə qaldırırsan? Hə də deyir ki Avtobus e, e, şirkətləri, nəqliyyat şirkətləri bizə təklif vermişdi. 90 qəpi, 89, 90 qəpi bizə deyir rentabellidir. Bağışdırın gəlin minin belimizə siz daşıyaq da siz pul qazanaşsınız deyə biz burada ölməliyik. Sərf eləmir, bağla çıx get. Kim ziyanlı işləyə? Hə? Kim heç kim ziyanlı işləməz. Yön yəni, sənə də sərf eləmisə bağla şirkətini. Bağla o nəqliyyatı. Qoy dövlət öz himayəsinə götürsün, bələdiyyələrə versin. Bələdiyyələr də pulsuz dövlət dotasiyasından nəqliyyatı təmin eləsin. Zaten metro dotasiyalı. Hə? Dotasiyalı olsa niyə qiymət qaldırırsınız? Və ya hətta bu qiymət artımından sonra sürücülərin, metroçuların maaşı qalxacaq mı? bir qəpi də qalxmayacaq. Onda niyə qaldırırsınız? Və ya da çatmırsa Hı. 10 qəpi dövlət dotasiya kimi versin. Niyə vətəndaşların çiyininə yükləyir, belinə yükləyir? O dərmanın da qiyməti artıb. Yəni heç şey ki, deyil, mi? hər şey demə, Əvvel Tarix Şurası da müəyyənləşdilər. Tamaşaçılarımız da yazır ki, Seyidxan bəzi dərmanlar var ki, olar ümumiyyətlə, ümumiyyətlə piştaxtalardan siliblər. Qəsdən. Məsələn, uksusan. Niyə mi, məs. sonra sən... alın, bahalı olsa bahad şükür eləyəsən və. alanda. Yodun qiyməti neçəyə qalxdı? 30 qəpi, 40 qəpi-dən 1 manat 20 qəpiyə qaldırdılar. İndi Nura də dönür düşm bədə göy ölkə əhalisinin yarısından çoxu xəstədir bilirik Bək də bu vəziyyəti. Və bu keyfiyyətsiz dərmanlardır. Bək, effektsizdir. Dəfələrlə effektsizdir. eyni dərmanı 3 manat bu aptekdən alsa 17 manat Alman aptekindədir. Yəni hansıdır bunun əslində? Yəni bu, bu, bu yaxşı Gerçek bu. Gerçek tərkibi hansı? Onda yaxşı. Əgər Adaptikdə satılan da normaldırsa, o dərman onda niyə Alman aptekdə apteki o qədər bahalı satır? Yəni açıblar özləri üçün də. Baxın mən bir dərmanı özüm şəxsən almışam. 129 manat 127 manat orada almışam, Adaptikdə 24 manat idi o. 24 manat. Yəni e, tərkibində getdim, fərq var. Getdim vardır. oradan aldım. Niyə mən pulumdan bezməmişəm ki? Amma sağlamımdan da bezməmişəm. Anamın sağlamlığından keçməmişəm ki. Yəni bu məsələdə qiymət artımı yersizdir. Qardaş Ehtiyat fondu var. Xərclə də bura. İndi hansı günlə xərcləyəcəksən? Niyə yığırsan bu? bu gələcək nəsillər, gələcək nəsillər kimdir? Talibovların balaları, Mehdiyyevlərin balaları, nəvələri, nə bilim Qaraevlərin, Eldar Mahmudovun nəvələridir gələcək nəsillər. Əslində onlar deyir, bizim bu fondunu gələcək nəsillərə sağ. Gələcək biz deyiliz, siz, biz, sizin, bizim biz balalarımız deyil, öz evladları, nəvələri, nəticələrin gələcək nəsillərinin.